Həmişə bizim söhbətimizə müdaxilə eləmir. Onu siz qərar verə bilməzsiniz. Eləmir. Onu siz qərar verə bilməzsiniz. Bu gün siz bura gəldiniz. Mən fikrimi bildirməliyəm. Siz düzgün danışmırsınız. Əsərin yanında olun. Allah canınızı sağ eləsin. Bir dənə onda. Onun əsəri yanında. Onda tam səmimi. Çox üzr istəyirəm. Rəvan bəy. Tam səmimi. Mən belə başa düşdüm ki, qızımızın ailəsini də siz dağıtmısınız. Bəli. Mənim gördüyüm mənzərə bunu ana istəyər ki, balası verir. Bu ana. Mən gördüyüm bacını çəkib ki, o da yazıq sözünü deyə bilmir. Qızını məcbur ərə verib, qızına deyib ki, ərə getməlisən, filan kəsə. Artıq əski söz. Qızına sonra deyib ki, sən boşanmalısan. Bax bu qadın. Xatirə xanım, siz mən məhəttəl qalmışam, siz xatirənin tərəfində ola ola. Xatirənin tərəfində ola ola, qadın gəldi ki, mənim səninlə davam var. İndi də görürəm ki, ona deyir sus, buna deyir sus, mənə deyir sus, hamını idarə eləyir. Ay xanım, siz hökmranlıq eləyirsiniz. İdarə eləyirsiniz. 19 yaşında qızınızın taleyini məhv eləmişsiniz. İdarə eləmişsiniz. Mən artıq əsərə yazığım gəlir. Qızınıza yazığım gəlirdi, artıq əsərə yazığım gəlir. Siz hamınız əsərin yanında olun. Mən artıq xatirənin yanındayım. Türkiyədən bilirsiniz bizə nə yazırlar, nə deyirlər. Mən xatiriyə də yazığım gəlir, əsərə də yazığım gəlir. Siz hamınız əsərin yanında. Bir ailəni tanıdım. Bu qadın xatirənin yanındayım. O uşaq xatirənindir, ananın da, ananın da yanında qalır. Atanındır. Ananın olduğu kimi atanın da şu anıdır. Xatirə uzaq durmalıdır anadan. Nə üçün? Ana xatirə. Siz qızını qorumuşam, qorumuşam, o insanın əlindən alıb gətirmişəm. 19 yaşında məhz eləmişsiniz. Mən burada da deyirəm. 19 yaşında. Bax o kişiyə ərə verəndə. Xoşqədəm xanım, qurban kəsəcəm. Qızım o insandan qutarsın. Kim məni necə qınıyır qınasın. Mən çəkdiyimi heç kim çəkməyir. Mən bilirəm. Mən onu bilirəm. Mən bir ana kimi başa düşürəm. Mən ana bilirəm. Sən onu çəkmədiyinə görə, hiss etmədiyinə görə onu hiss eləyə bilməzsin. Mənim ağlım başında. Mən qızımı dəliyəm, verim kiməsə. Çox tanımadığım adama. Heç kimi bilmək olmaz. Zülfiyyə xanım, heç vaxt, heç vaxt söyləməyin. Heç vaxt. Bu həyatda bir söz çatdıra bilmirik. O yazır kişi necə söz çatdırsın. Bir kəlmə deyə bilmirik. Sizə ay Maysə xanım. Onu mən verdim də. Tır sürənə. Nə bəxt açıldı. Qızı gündə 15 yaşından bu yana adamın qızına elçi düşür. Danmıram ki. Deyirəm sən. Bir dəqiqə Xatirə xanım, səbirli olun. Zülfiyyə xanım, əvvəla tır sürmək pis deyil. Yox, oxutduraydı da. Tır sürmək, hər adam tır sürür bəyə. Yox, zəhməti ilə pul qazanan deyə tır sürənlər bir süt milyoner olur geri gəlsə. İkincisi, mən sizə bir söz deyim. Mən vermərəm deyirəm. Bəli, mən inanıram. Xasiyyəti bir süt necə olur? Bir saniyə. Onlarla yola getmək çətin olur. Bircə saniyə. Mən bilirəm, siz verməzsiniz. Mən də bəlkə verməm. Amma gəl gör indi bizim övladımız aşıq olsa və gəlib şərt qoysa ki, ya mən gedirəm, ya da evdən qaçıb gedirəm, onda qalarsam belə. O başqa məsələ, məcbur verir. Sabah o qadının yerində mən, sən, o, bu, onlar oturar. Məcbur verib qadın. Şərti orada bu xanım qoymur ki. Övlad adamı düşmən qapısına da aparır bəzən. Burada məsələ başqadır, vəziyyət başqadır, məcbur verir. Maysə xanıma mən bir dənə sual vermək istəyəm. Hökümdar qadındır. Maysə xanım, yəni, bəli, başa düşdük, səhvi boynunuzu alırsınız. Deyirsiniz ki, mən səhv eləmişəm. Mən bir dənə sual maraqlandırır. Siz, mən eşitdim ki, dünən burada, Əsər bəy evlənməmişdən əvvəl də həbsə yatıb, düzdür. Bunu siz evlənməmişdən qabaq, qızınız evlənməmişdən bilirdiniz həbsə yatdığını. Araşdırıyordunuz. Sonra bilmişsiniz, yaxşı. Siz nə tər anasız ki, bu başqa bir ölkəyə evladınızı verirsiniz. Heç gedib onun evinə, yurduna, baxmadan, araşdırmadan, eləmədən... Necə araşdırmışsan ki, evi yox sən, kürək ənivi? Bir dəqiqə, bir dəqiqə. Türkiyədə 70% kirədə yaşayır. Nə olsun, mən bizdə verilmir. Qohumdan gedən oldu. Qohumların nəticəsi ilə bilmirəm. Mikrofonu yaxın tutun. Onların, olur dedi də, onların sayəsində oldu bu tanışdıq falan beləncinə. Sonra getdilər, baxdılar. Onları siz harada tapmışdınız? Özü gəldi bizim evimizə, mən gördüm, tanışdım. Siz necə tapmışdınız onları? Belə çox yaxşı, yaxşı. Siz Azərbaycanda, onlar Türkiyədə necə tapmışsınız bunları? Mən olmam maraqlıdır. Qohumların əli ilə bizim qohumumuz oldu yaxşı. Sən gör kimi qızım Azərbaycanda istəyən yoxdur. Türkiyədəki başlıq parası məsələsində Azərbaycanda istəyən yoxdur. Olub, olub. Ağlı da yerində.